Sərbəst güləş üzrə yığma komandamızın baş məşqçisi Firdovsi Umudov, iki olimpiya mükafatçımız Hacı Əliyev və Toğrul Əsgərovun eyni çəkidə çıxış etmə ehtimalı və bununla bağlı yarana biləcək çətinliyə aydınlıq gətirib. Mütəxəssis bildirib ki, hər iki güləşçi qarşıdakı yarışlarda fərqli çəkilərdə mübarizə aparacaq. Yəqin ki, cərrahiyyə əməliyyatı keçiriləcəkdir. Bir müddət onun güləşməsi, həmin çəki dərəcəsində və artıq döşəkdə güləşməsi sual altındadır. Yəqin bərpadan sonra, yəni Toğrul artıq başqa çəki dərəcəsində mübarizəsi başlayacaqdır və